Salam Azərbaycanın cəsur xalqı və salam cəsur siyasi bloqerlər. Siz 7 may bərhəq etiraz mitinglərində gələcək qələbənin yolunu açdınız və cızdınız. Bilin ki, polislər qorxularından gecəni yatmamışdılar və bu qorxu polisləri çaşbaş salmışdı və özlərini itirmişdilər. Ancaq siyasi milli şura gələcəkdə əgər möhkəmləşsə və sidaqət və səmimiyyət və səmimiyyəti və ümidliyi xalqın içində yaratsa, ya xalqın arasında yaratsa və icazə verməyə Xuda və Xurmanistiyan partiyalar nüfuz edə və gələcək mitinglərdə yüz minlərcə meydana insanları yığa bilsəz, yəni eyni 1990-cı ildə ki Elçibəy zamanında mən orada idim, o şərif millət yığılmışdı Elçibəyin başına, bu dələdözlər, xainlər, cinayətkar, vicdansızlar, Qarabağı kirayə verənlər, dünyanın siyasətçilərinə yaltaqlıq edənlər və öz xalqına məhəl qoymayanlar, bu rüsvai cəhəm və rəzil rejimin fatihəsi oxunacaq. Yüz minlərcə insan istir, artıq yox. Azərbaycan xalqından iki dənə xahişim var. Analar, bacılar, qardaşlar, bilirəm ki, bilirsiniz, dünya etirazat mitinglərində ancaq ümumi problemlər şuar verilər. Milyon dəfə xahiş edirəm. Bu qurbətdən şəxsi məsələlərinizi meydanda bəyan etməyin. Ancaq ümumi məsələlər və Qarabağ məsələsini. İkinci xahişim budur. Əgər Cənab-ı Allah bizə yardım eləsə və xalq iradə eləsə və dünya siyasəti bizim mənfəətimizə oyunları düşsə, bu rejimi mədəni surətdə, bir rejim mədəni surətdə gedən zaman dərhal bunları böyük başlarını tutun və hətta yorğan döşək ilə airport yolunu kəsin və ya airportun caddəsini kəsin və qoymayın ki, bunlar qaçsınlar. Çünki bu cinayətkarlar yarım trilyon dolar Azərbaycanın xalqının qanını soruplar. Yarım trilyon dolar, 500 bilyon dolar. Azərbaycan xalqının və həmçinin Azərbaycan xalqının mənəviyyatını körüyüblər. Və biz bir inqilabçı olaraq və bir şah zamanı mübarizlərindən və inqilabçılarından şah zamanı ancaq şah qaça bildi. Sonunda fəryad çəkirəm. Donquz məramlılar, vodka, viski məramlılar, Qarabağdan cəhənnəm olun. Və xahiş edirəm 21 may bərhəq etirazat mitinginə hazırlaşın. Kərim Əli Murad, Kanadanın Toronto şəhərindən. Azərbaycanın rəzil hakimiyyəti. Əl çək xəlqi.
Her şey xalq edir. Səndən nə savad var, nə tanacaq var, heç şey yoxdur səndə. Heç bir şey. Görürsünüz Azərbaycan xalqı. Az yağış yağır. Yağış başlayıb yağır. Amma insanlar iradə eləsə hər şeyə qalibdir. İradə eləsə hər şeyə qalibdir. Mind over the matter. Görürsünüz? Baxınız, baxınız, baxın, baxın. Baxınız Azərbaycan xalqı. Bu cürə, buna deyirlər miting. Şari, şəxsi problem deyil, şəxsi problem deyil, umumi problem, umumi problem, umumi problem. Şəxsi problemi buralara gətirəm, ama gülərlər insanlara. Burada umumi problem lazımdır, umumi, umumi. Blogerlər çox təlaş edirlər bunu çatdırsınlar və çatdırırlar. Sağ olsun bunu görürüz. Sağ olsun. Siyasi bunu görürlerden danışıram. Əxlaqsız bunu görürlerden danışmıram. Siyasi bunu görürler. Yaşasın onları. Yaşasın Azərbaycan! Yenə tekrar edirəm. Burada, bu mitinglərdə heç kəs şəxsi problemlərini ortaya qoymaz. Umumi problemləri ortaya qoyanlar. Bilirəm ki, özünüz gözəl bilirsiniz, amma əməl, əməl, umumi problemlar. Baxın, yağış da yağır, yağış da gücləşdi yağmağa, amma insanlar əl çəkmirlər inandıqlarına. İnsanlar əl çəkmir inandıqlarına. İnsanlar əl çəkmir, çünki inanır. İnanana, inanan heç vətdən qorxmaz. Nədən qorxacaq? Sən məmləkəti talan eləmişsin. Siz məmləkəti talan eləmişsiniz. Fəsad icad eləmişsiniz. Fəsad yuvasını qurmuşuz. Necə yəni qorxasan? Milyardlar, trilyard dollarları qaçırdan siz, oğurlayan siz, biz danışa bilməyəcəyik. Azərbaycan xalqı, durun ayağa. Baxın, yağış köklü ya, görürsünüz? Görürsünüz, yağışa baxın. Baxın şişələrə. Thank you. Happy final consideration.
Toronto'nun merkezi. Bakınız yağış hamı şemsiye götürüp ve Bakı'da zontik diyenler. Tırlus lugatını. Ölüm olsun Rus ordusuna. Uşak, cevan. Hamı köçülük. Korku yok. Çünkü haklar istinler.